sınıq salxaq oturacaqlar, iri çatları ilə diqqət çəkən meydança. Görüntülər ölkənin ikinci böyük şəhəri Gəncənin mərkəzi stadionunda lentə alınıb. Artıq ömrünü başa vuran bu stadionda Kəpəz Peşəkar Futbol Klubu öz ev oyunlarını keçirir. Meydançanın tamaşaçı tribunaları isə ildən ilə yararsız vəziyyətə düşür. 25 min tamaşaçı tutumuna malik olan stadionun bir hissəsi artıq qəzalı vəziyyətdədir. Ötən əsrin 50-ci illərində tikilərək istifadəyə verilən arena Dinamo Kirovabadın 1967-ci ildə SSR çempionatının yüksək liqasına çıxması ilə indiki formasına salınıb. Həmin vaxtdan cüzi dəyişikliyə məruz qalan stadion bir dəfə olsun belə əsaslı şəkildə təmir olunmayıb. İstəyirəm ki, vətən ki, bu stadion qəşə düzələrdi. Hamı gəlib oturub rahat baxardı. Balikçilərimiz bir dəqiqə birinci gündə azar keçdər. Yürək yanaşı gəlsin, futbola baxsın. Oturmağa yer yoxdur, o qədər gələn yoxdur. Gələn də qoymurlar ki, yəni qəza vəziyyətdədir. Azarkeşlər üçün yaxşı halda deyil. Amma azarkeşlər bunu istəyir ki, rahat şəkildə gəlsinlər. Sevimli komandalarını rahat oturacaqlarda, projektorda, axşam oyunlara baxsınlar. Stadion Gənclər və İdman Nazirliyinin balansındadır. Sözü gedən qurumun meydançanın mövcud vəziyyəti ilə bağlı açıqlaması belə oldu. İşlər gələn ilin dekabr ayında təhvil verilməsi nəzər tutulmuşdur və bildirim ki, keçmiş istismara yararsız binanın deməli, yerində yenidən futbol akademiyası tikiləcəkdir və ona paralel olaraq iki böyük təbii otörtüklü meydança və bir mini suni otörtüklü meydança tikilməsi nəzərdə tutulmuşdur. Qeyd edək ki, bugünlərdə AFFA rəhbərliyi Gəncə şəhərində səfərdə olub və Kəpəz Peşəkar Futbol Klubunun əsas bazasının təmirinə start verilib. O ki, qaldı stadionun bir hissəsinin qəzalı vəziyyətdə olmasına. Otura bilirlər də onlar orada. Otura bilirlər. Yəni, maksimum cəhdə otura bilirlər. Onu da xatırladaq ki, Kəpəz Peşəkar Futbol Klubu Azərbaycan Premier Liqasının ikinci dəstəsində mübarizə aparır.